Futbol üzrə Avropa Çempionatının 4 oyununa ev sahibliyi edən Bakıda personajların növbəti paradı reallaşıb. Bu dəfə Bakı Olimpiya Stadionunda reallaşacaq Çexiya-Danimarka maçı öncəsi Nizami küçəsində parad təşkil olunub. Paradda Çexiya və Danimarka millilərini təmsil edən rəqqaslar, musiqiçilər, maskotlar və azarkeşlər iştirak edib. Personaj və musiqi sədaları Bakı sakinlərinin marağına səbəb olub. Bu paradlar demək olar ki, hər gün bütün futbol günlərində keçirilib. İnsanlar çox coşku ilə izləyir, maraqla izlənir. Azərbaycan hər yerdə tanınır və biz müasirlərə doğru gedirik. Bu da bizim üçün fəxrdir. Həqiqətən də dövlətimlə fəxr edirəm. Xatırladaq ki, Bakı Olimpiya Stadionunda buna dək 3 oyun keçirilib. İlk oyunda İsveçrə və US milliləri bir-birlik bərabərə qalıblar. Bunun ardınca Türkiyə millisi US-ə 0-2 hesabı ilə uduzub. E qrupunun axırıncı maçında İsveçrəlilər Türkiyəliləri məğlub edib 3-1.